Bizim bugünkü gençliğimiz sağlam düşünceli gençlikdir, vətənpərvər gençlikdir, xalqını, milletini sevən gençlikdir. Milli lider Heydər Əliyev gençleri belə qiymətləndirirdi. 44 günlük vətən müharibəsində gençlerimizin vətənpərvərliyini bütün dünya gördü. Artıq 3 ildir ki, gençlerimiz milli lider Heydər Əliyevin onlara ən böyük hədiyəsi olan Gənclər Gününü qalib ölkənin məğrur və qürurlu vətəndaşları kimi qeyd edir. Azərbaycanın gençliği, Azerbaycan'ın bugünü ve Azerbaycan'ın geleceği hem işe parlak olacak, hem işe ışıklı olacaktır. Bizim halkımızın, cemiyetimizin en kıymetli serveti bizim gençlerimizdir. Sizsiniz aziz Azerbaycan evlatları. Siz Azerbaycan'ın çiçeklenen geleceğisiniz. Siz Azerbaycan'ın 21. asırda bayrağının daha da yükseklere kaldıranlarsınız. Ümummilli lider Heydər Əliyev 1997-ci il 2 fevral tarixində imzaladığı fermanla Azerbaycan Gəncləri Gününü təsis etdi. Həmin vaxtdan hər il 2 fevral gənclərin özəl günüdür. Bu, Ulu Öndər Heydər Əliyevin gənclərə göstərdiyi xüsusi qayğı və diqqətin nəticəsidir. Azərbaycan gəncləri onlara göstərilən etimadı bütün məsələlərdə ən yüksək səviyyədə doğruldu və doğruldur. Prezident İlham Əliyev gəncləri ən yüksək postlara təyin etməklə bu etimadın, diqqət və qayğının sərhədsiz olduğunu göstərdi. Müxtəlif sahələrdə savadlı kadrların yetişməsi, dövlət tərəfindən yaradılan şərait Azərbaycanın daha sürətli inkişafına təkan verir. Qazanılan uğurlarla yanaşı dövlət başçısının diqqəti, nailiyyətləri qiymətləndirməsi gəncləri daha da ruhlandırır. Prezident İlham Əliyevin sərəncamı ilə özəl gün münasibəti ilə bir qrup gənc təltif olunub. Çox qürur verici haldır mənim üçün və əvəz olunmaz bir andır ki, mən də həmin təltif edilən şəxslər sırasındayam. Azərbaycan gəncləri bugün bir mənalı olaraq bütün istiqamətlərdə dövlət tərəfindən böyük dəstək və qayğı görməkdədir. Dövlət və gənclər vəhdəti bugün hər bir mənada özünü təzahür etdirməkdədir və özünü göstərməkdədir. Və bu baxımdan düşünürük ki, Azərbaycan gənclərini həyata keçirən bu uğurlu siyasət nəticəsində daha böyük uğurlar gözləməkdədir. Harada yaşamasından asılı olmayaraq, Azərbaycan gəncləri vətənin adını uca tutur, onun daha qüdrətli olması üçün çalışır. Müzəffər Ali Başkomandanın dəmir yumruğu altında birləşən gənclər vətən müharibəsində tərəddüd etmədən düşmənin üzərinə yeridi, ərazi bütövlüyümüzü bərpa etdi. Müharibədə bütün nəsillərin nümayəndələri iştirak edir, qəhrəmanlıq göstərir. Amma hər kəs bilməlidir, əsas missiyanı mənim dövrümdə yetişən gənclər yerinə yetiriblər. 2003-cü ildə uşaq olan gənclər yerinə yetiriblər. İlk növbədə onlara biz borcluyuq, bütün Azərbaycan xalqına borcluyuq. Vətən müharibəmizdə minlərlə gənc heç düşünmədən savaşa yollandı. Öldü var, döndü yoxdu deyən Azərbaycanın mərd oğulları torpaqlarımıza yeni həyat, yeni can bəxş etdilər. Vətəndən pay olmaz dedilər. Elə bu amalla döyüşərək, öz canlarını vətənə pay verərək müqəddəs məqama, şəhidlik zirvəsinə ucaldılar. Bugün həm də canından keçərək Qarabağı bizə qaytaran gənc şəhidlərimizin günüdür. Tarix yazan, yazılan tarixi yaşadan. Vətən üçün yeni tarixin ilk səhifəsinə ilk sözü yazan gənclərimiz. Azərbaycan xalqı sizinlə fəxr edir. Gələcəyimiz etibarlı əllərdədir. Şəlalə Ağa Şirinova, Sənan Kərimli, ATV Xəbər.